Körpü nə körpü? İki göz istəyir səhərdən axşama kimi tamaşasına dursun. Çala çuxuruna, dərə təpəsinə baxıb vəcdə gəlsin. Avtomobillərin beşik kimi yırğalanmasına, qoyunquzuların aram-aram keçməsinə tamaşa etsin. Söhbət Neftçalanın yuxarı Qaramanlı və daha 14 kəndini birləşdirən Kür çayı üzərindəki körpüdən gedir. O körpüdən ki, ötən əsrin 90-cı illərin əvvəlində yarımçıq tikilərək istismara buraxılıb. Bu yarımçıqlığına görə heç bir təşkilat körpüyə himayədarlıq etməyib. Nəhayət illər keçəndən sonra uzunluğu 300 metr, eni 8 metr olan bu körpü Azəryol servisin balansına verilib. Bura təmir olunsa idi, cəmaat çox sevinərdi. Maşınlar da gedəndə dağılır burdan. Həm də körpünün işıqlandırılması da vaxtı ilə yanırdı, işıqlanırdı. İndi baxımsızlıqdan onlar da yanmır. Xahiş edir, mümkün olan idarələr bunu təmir eləsinlər ki, bizim texnikalarımız, bir balaca maşınlarımız deyil, böyük maşınlardan, traktora, hər bir texnika bu yolda zayasın. Sürücülərin dediyinə görə körpünün bu vəziyyətə düşməsinin bir səbəbi də Kür daşqınları zamanı ağır tonnajlı yük maşınlarının intensiv hərəkət etməsi olub. Gec də olsa indi yük maşınlarının körpüdə hərəkətinə qadağalar qoyulub. Amma buna baxmayaraq körpü qəzalı vəziyyətdə olduğu üçün yenə də istənilən vaxt bədbəxt hadisə baş verə bilər. Məsələyə aydınlıq gətirmək üçün üst tutduq 39 saylı yol istismar idarəsinə. Mikrofonumuza danışmaq istəməsələr də bildirdilər ki, körpünün əsaslı təmiri üçün layihə smeta sənədləri hazırlanıb. Vəsait ayrılan kimi həmin körpü yollarla birlikdə əsaslı təmir edilərək sakinlərin ixtiyarına veriləcək. Nə deyirik ki, elə biz də sakinlər də bunu istəyirik. Pərvanə Əliyeva, Vüqar Məlikov, Neftçala.